Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Məcburi gətiriləcək şahidlər siyahısında Arxeologiya, Etnografiya və Antropologiya İnstitutunun sabiq direktoru Maizə Rəhimova və baş mühasib Züriyə Cəfərova da var qərarın icrası polisə həvalə edilib. 54 il Amiyalda çalışan tarix elmləri doktoru Maizə Rəhimova 2021-ci ildə işdən çıxarılıb. Həmin vaxt Amiyanın prezidenti Ramiz Mehdiyev idi. Əm Rəhimova xalq artisti Zeynəb Xanlarovanın qudasıdır. Qeyd edək ki, Səbuhi Hüseynov Azərbaycan Milli Elmlər Akademiyasında elmi işçi, onun həyat yoldaşı Gülistan İsayeva isə kadrlar şöbəsinin müdiri olub. Onlar Qarabağda tədqiqat aparılması məqsədlə ayrılmış 92 min manatı mənimsəməkdə ittiham olunurlar. Təqsirləndirilən şəxslər ittihamı qəbul etmirlər.